devleti de lazımınca idare edebilirdi. Ümumilikde, ama icra zamanı tabii ki səhvləri var idi gimnastın. Düşünürəm ki, eğer nəticəsi zayıf olsa, məhz bu səbəbdən olacaq. Romanya gimnastı Andrea Verdes meydandadır. İndi o toplu hərəkətləri yerinə yetirəcək. İspanya gimnastı Polina Berezina'nın toplu hərəkətlərini isə 28 tam 1850 bal verildi. Bu çox yaxşı nəticədir. Ama ilk 8'liğe daxil olmağa imkan verəcək ya yox, bunu yalnız ikinci rotasiya başa çatandan sonra biləcək. Adətən gimnastlar topla, yaxud həlqi ilə, elə lentlə